Bugün Nizami rayonu ərazisində təmiz hava aylığı çərçivəsində növbəti maarifləndirici tədbir keçirilib. Avtosferas xəbər verir ki, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşları ilə Nizami rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları rayon ərazisində sürücüləri saxlayıb və xüsusi texniki qurğu vasitəsilə avtomobillərdən ixrac olan zəhərli qazların miqdarı yoxlanılıb. Tədbir zamanı sürücülərlə profilaktiki söhbətlər aparılıb və onlara qanunun tələbləri izah edilib. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin inspektoru polis mayoru Fuad Sultanov sürücülərə təmiz hava aylığı barədə məlumat verib. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin inspektoru polis mayoru Sultanov. Bir məlumat üçün nəzərinizə çatdırım ki, oktyabr ayının 1-dən noyabr ayının 1-nə dək paytaxt ərazisində, ümumiyyətlə respublika ərazisində təmiz hava aylığı ilə bağlı tədbirlər keçirilir. Məqsəd də zərərli qazların ətraf mühitə atılmasının qarşısını almaq, insanların həyat və sağlamlığının qayğısına qalmaqdan ibarətdir. İndi hal-hazırda zəhmət olmasa bir mühərriki çalışdırın, əməkdaşımız yoxlasın, sizə barədə ətraflı məlumat verəcək. Tədbir zamanı əksər avtomobillərdə zərərli qazların miqdarı normalar çərçivəsində olub. Atmosferə normadan az artıq zərərli qazlar ixrac edən avtomobillərin sürücülərinə xəbərdarlıq edilib. Avtomaşında yoxlanış aparıldı, müəyyən olundu ki, tullantı qazları normadan bir qədər yüksəkdir. Çox deyil. Onunla bağlı sizə xəbərdarlıq edirik ki, xahiş edirik mühərrikdə olan nasazlığı aradan qaldırasınız. Avtomobilin nasaz vəziyyətdə olan və zəhərli qazların miqdarı yüksək olan sürücülər barəsində isə inzibati qaydada protokol tərtib olunub. Faktiki olaraq xüsusi texniki avadanlıqla yoxlanıldı, sizdən normadan artıq çıxdı qazın miqdarı. Bu birbaşa sizin, bizim, ətrafda bütün cəmiyyətimiz üçün problemdir. Səhhətində problem yarada bilər. 50 manat məbləğində cərimə yazılacaq. 10 gün ərzində ödəsiz 45 manat avtomobiliniz yoxlanıldı, hər bir şey qaydasında oldu. Ümumiyyətlə sürücülərə nə tövsiyə edirsiniz? Avtomobili bu cür saxlamaq üçün nəyə etmək lazımdır? Vaxtı-vaxtında texniki baxışdan keçmək lazımdır. Avtomobili vaxtı-vaxtında yoxlatmaq lazımdır. Siz daim yoxlatdırırsınız. Təbii ki. Təşəkkürlər. Buyurun, sağ olun. Sürücülərə, yeni idarə eləməyə başlayan sürücülərimizə nə tövsiyə edərdiniz? O hər bir qayda qanuna riayət etsinlər. Təşəkkür edirik. Çox sağ olun. Minnətdaram. Sizə də. Açıq olsun. Can sağlığınız olsun. Sağ olun. Nizami rayon dövlət yol polis şöbəsi olaraq bu gün Nizami rayonun inzibati ərazisində təmiz hava aylığı ilə bağlı tədbir keçirilir. Təmiz hava aylığının keçirməsinə əsas məqsəd avtomobillərdən zərərli tullantılarını atmosferə buraxdığı qazların eyni zamanda ətraf mühitə və insan sağlamlığına vurmuş zərərin qarşısını almaqdır. Sürücülərə eyni zamanda sərnişin daşıma və yük daşıma fəaliyyətində məşğul olan hüquqi və fiziki şəxslərin istifadəsində olan nəqliyyat vasitələrini hər zaman texniki cəhətdən sağ saxlamalarını tövsiyə edirik. Qeyd edək ki, tədbirlər mütəmadi olaraq davam etdiriləcək. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.